Xüsusilə bizim coğrafiyamız dünyanın ən pis, ən ağır coğrafiyasıdır. Biz deyəndə ki, Türkiyə ilə birləşməliyik, biz həm də Türkiyənin seçki sistemini götürmək istəyik. Qanat bəy gözəl vurğuladı. Partiyalar münasibət. Ümid Özdağ gəlib partiya ilə elədilər. 2-3 dənə iclasları oldu. O rayonda, bu rayonda illə ilçə deyirlər olar. Bir 5-6 yerdə başladılar. Hələ bunların təşkilatlanması bitməyib. 5,2% Artıq partiyaları qeydiyyatdan da keçib. Namizətlər də irəli sürülüb, prezidentliyə namizət də irəli sürülüb, deputatlığa namizət də irəli sürülüb. Artıq siyasi faktora çevrilibdir. Dünən yaranmış bir tək. Yaranan günü bizə gəliblər də Bakıya, Azərbaycana. Buradan getdilər, elan elədilər. Onda elanməmişdilər. Bəli, həmin günün səhəri. Gəldilər Azərbaycanda, ziyarət elədilər bizim xiyabanı. Gəncədə getdilər bu Nizami məqbərəsini. Gəldilər, burada müsahibə verdilər, çıxdılar, getdilər, elan elədilər. Ondan da 1-2 ay müddətdən sonra qeydiyyatı var idi hazır. Və bugün Azərbaycan, o birliyin fərdlərindən biri prezidentlə xarici səfərə gəlib, təzəvvür eləyib. Yaxşı, bizdə bu mexanizmi Pənah bəy 30 ildir siyasətdə olan adamdır. Hansı partiyadan bu şəraiti var ki, çıxsın öz sözünü desin, 2% səs alsın. 2%, 1%. O mexanizm yoxdur axı. Biz bu mexanizmlərin əldə olunmasını biz Rusiya ilə, Rusiyanın qanadında biz bunu yedirməliyik ki. Türkiyə modeli deyil ki. Mən bunu bizim bəzi həmkarlarla müqayisə etdim və bir tezis orada deyildi. Diskusiyada işləyir. Dedik ki, bizdə hələ də Türkiyə modeli götürülmür ki, Rusiya modeli götürülmür. Əlbəttə Rusiya. Bəs ona görə mən nə deyirəm? Biz Rusiyadan hansı örnək götürə bilərik ki, onun hansı modelini deyirik? Bizim hələ ailə-ailə strukturlarımızın, güc strukturları da daxil emblemi də Rusiyadan götürülür. Biz hələ emblemlər səviyyəsində müstəqilliyimizi alıb bitə bilməmişik. Hətta dövlət müəssisələrinin adlarını da götürürük, tərcümə edirik. Şöbələrin adları, o uzun əsasnamələri, siz bilirsinizmi ki, Azərbaycan nazirliklərinin, idarələrinin əksəriyyətinin əsasnaməsi, Rusiyanın əsasnaməsini belə özü Google-a verib tərcümə ediblər, qoyublar oraya əsasnamələr halına. Bəli.